Aprelin 24-də aktor Elmin Bədalov gəlinlik paltarında performans göstərib. O, öz performansı ilə Qadınların Evliyi adı altında satılmasına diqqət çəkməyə çalışıb. Aktor gəlinliyi paltarına tikanlı məftirlər doluyub. Onun sözlərinə görə bu məftirlər cəmiyyəti simvolizə edir. Çox təəssüf edirəm ki, Azərbaycanda hələ də qadınlar satılır. Biz cəmiyyət olaraq qadınları satırıq. Və bu performans həm də mənim rəqsimə cəmiyyət tərəfindən baskının nəticəsi idi. Bu məftil həm də polislər idi ki, mən küçədə rəqs edərkən məni saxlayırlar. Qadınlara elçi gedəndə başlıq istəyirlər. Bizdə 20% endirimlə 20% endirimlə idi başlıq. Yəni biz hələ də qadınları satırıq, belə deyim. Bizim cəmiyyətə bunu göstərmək lazımdır. Mən də göstərmək istədim.